Konya'da keçirilən 5-ci İslam oyunları həmrəliyi çərçivəsində trek növ üzrə velosiped yarışlarını təqdim edirik. Təqiblə fərqli uçuşmə yarışında qızlarımızdan Lalə Əbdürrəhmanova yarışacaq. Viktoriya Sidorenkanın səhhətində problem olduğu üçün yarışa qatıla bilmir. Bu yarışda əsas məqsəd zamana qalib gəlməkdir. Velosipedçinin əsas vəzifəsi getdikcə artan maksimal sürəti finiş xəttinə dək saxlamaqla verilən məsafəni mümkün qədər tez qət etməkdir. Burada xüsusi taktikaya ehtiyac yoxdur, yalnız güc və texnika lazımdır. Nəticə saniyənin 1/1 qədər hesablanır. Bu intizam üzrə rekordlar qoyulur. Təqiblə fərdi ötüşmədə hər ölkədən 2 nəfər idmançı yarışır. Ölkələrdən Özbəkistan, Qazaxıstan, Türkiyə, Malayziya, Azərbaycan və s. adlarına çəkmək olar. Təqiblə fərdi ötüşmə yarışında trekə velosipedi saxlamaq üçün xüsusi təchizat qurulur. Starta 30 saniyə qalmış idmançı artıq hazır vəziyyətdə olmalıdır. Start monitor vasitəsilə verilir və hakimlərin nəzarəti altında olur. Eyni anda 2 start verilə bilər. İdmançı yerindən tərpənən kimi start qurğusu götürülür və yarış davam edir. İranlı və Türkiyəli idmançı zamana qarşı vuruşurlar. Üç dairə qalıb. Hakim heç kəsin təsiri olmadan əlində saniyə ölçənlə vaxtı ölçür. Hakimlər dərhal qeydiyyat edirlər. Ərəb əmirliklərinin idmançısı starta hazırlaşır. Haşiyədən kənara çıxıb trek velosipedlərindən danışım. Trek üçün hazırlanan velosipedlər mümkün olan ən yüksək sürətə nail olmaq üçün maksimum sadə və yüngül olmalıdırlar. Trek velosipedləri qısa zəncirli, pedallı, tək sürətli sabit velosipeddir. Əyləc sistemi yoxdur. Trek velosipedində saatda 90 km sürətlə hərəkət etmək mümkündür. Trek velosiped çərçivəsi, yəni raması, alüminium, karbon və ya titan ola bilər. Bu velosipedlər ancaq velodromlarda sürülmək üçün nəzərdə tutulub. Gəlin qayıdaq yarışımıza. Lalə Əbdürrəhmanova yarışdan əvvəl isinmə hərəkətləri edir. İdmançı yoldaşı Viktoriya Sidorenko ona uğur arzuluyor. Lalə maksimum dərəcədə soyuqqanlı görünür. Qızlar arasında Lalə elə bir idmançıdır ki, yarışlara, məşq proseslərinə emosiyasız yanaşır. Onun üz ifadəsindən nadir halda həyəcan görmək olar. Lalə startdadır. Yarışın yekun nəticələrinə gəlincə isə təqiblə fərdi ötüşmədə 15 iştirakçı arasında Lalə Əbdürrəhmanova 14-cü yer, Viktoriya Sidorenko isə starta çıxmadı. Birinci yerə Qazaxıstan, ikinci yerə Özbəkistan, üçüncü yerə yenə də Qazaxıstanlı idmançı layiq görüldü. Artıq idmançılar növbəti yarışa hazırlaşır.
hakimlər hər velosipedin ayrı-ayrılıqda texniki baxışını həyata keçirir. Standarta uyğun olub-olmadığı yoxlanılır. Trek yarışlarının Omnium növü Olimpiya proqramına daxildir. Omniumda 4 yarış növü birləşir. İlk mərhələ Scratch adlanır. Scratch yarışında elit kişilər 10 kilometr, elit qadınlar 7,5 kilometr məsafəni qət etməlidirlər. Scratch növündə bütün idmançıların startı bir verilir. Finişə tez çatan qalib sayılır. Və yaxud qrupdan ayrılıb bir dairə sürərək yenidən qrupa çatan idmançılar arasında birinci, ikinci, üçüncü yerlər müəyyən oluna bilər. Omnium yarışlarında ikinci mərhələ tempodur. Elit kişilər 10 kilometr, elit qadınlar 7,5 kilometr məsafəni qət edirlər. Yarışın məsafəsindən asılı olaraq 10 dairədən bir finiş verilir. Finişdə toplanan xallardan qaliblər müəyyənləşir. Eliminasiya yarışı 3-cü mərhələ sayılır. Burada hər iki dövrədən bir sprint olunmalıdır. Xallar üzrə qrup ötüşməsi 4-cü mərhələ sayılır. 25 kilometr kişilər, 20 kilometr qadınlar sürməlidirlər. Omnium yarışlarında Azərbaycanı Ayan Xankişiyeva və Viktoriya Sidarenko təmsil edir. Ayan Xankişiyeva dəfələrlə beynəlxalq yarışlarda iştirak edib. Viktoriya Sidarenkanın ölkə hüdudlarından kənarda ilk beynəlxalq yarışıdır. 102 nömrəli idmançı Ayan Xankişiyeva 101 nömrəli idmançı Viktoriya Sidarenkadır. Qızların trekdə omnium yarışlarını velosiped üzərində boksa bənzətmək olar. Burada hər saniyə ani səhv hərəkət idmançını nokaut edə bilər. Yarışın sürəti artır, qət ediləcək dairələr isə azalır. Omnium yarışlarında taktiki gedişat və fiziki hazırlıq əsasdır. Rəqibinin hansı gücə malik olduğunu bilmədən yarışmaq çətin olur. Qızların omnium yarışlarında güclü idmançılar sırasında Olga Zabilinskaya, Renata Sultanovanın adlarını çəkmək olar. Viktoriya Sidarenkanın ilk dəfə yarışa qatılmasına baxmayaraq nəticələri qənaət bəxşdi. Birinci mərhələdə 8-ci yer, ikinci mərhələdə 7-ci yer, üçüncü mərhələdə 11-ci yer, finalda isə 11-ci yerə layiq görüldü. Qeyd edim ki, Omnium üzrə trek yarışlarında 7 ölkədən 14 idmançı qatılıb. Ayan Xankişiyeva isə yekun nəticədə 7-ci yerə layiq görüldü.
Меня зовут Кускова Янина, это Алексей Фомовский. Сегодня мы были на пьедестале и заняли второе и третье место. Ну, я хочу сказать большое спасибо нашей Федерации Узбекской велоспорта. Они делают все возможное для того, чтобы мы выезжали за границу и тренировались. У нас очень хороший инвентарь. Несмотря на то, что я заняла сегодня второе место, я очень довольна своим результатом. Я скинула 8 секунд из своего предыдущего личного рекорда. И в дальнейшем, я надеюсь, то, что я буду неплохо смотреться не только на исламских играх, но и на мировых. Первый старт у нас был фальстарт. Девочка из Казахстана слишком рано стартанула. И нам дали перезаезд. Но со второго старта все было нормально, мы поехали. Но выиграть мне так и не удалось. Vaxt itirmədən kişilərin fərdi ötüşmə üzrə trek yarışlarına keçirik. İlk olaraq Marokkolu idmançının startını görürük. Eyni zamanda trekin digər tərəfində 73 nömrəli idmançı start götürdü. Yetərincə iddialıdırlar. Elçin Əsədov 15 ildən sonra ilk dəfədir ki, yenidən trek yarışlarına qayıdır. Elçin Əsədov Azərbaycan velosiped tarixində ilk velosipedçidir ki, Olimpiya oyunlarına lisensiya alaraq iştirak edib. Bir nömrəli Elçin Əsədov trekə çıxır. Onu trek üzrə məşqçi Elçin Qəhrəmanov, mexanik Orxan Məmmədov müşayiət edir. Son yoxlanışlar edilir və Elçin Əsədov start zənginə hazırdır. Son 28 saniye. Elçin Əsədovun həyəcanını görürük. Elçin Əsədovun sürəti başlanğıcdan çox sürətlidir. Görəsən, axıra dək bu sürəti saxlaya biləcəkmi? Elçin Qəhrəmanov hər dairədə idmançıya vaxtı deyir. Elçin Əsədovun paralelində Malayziyalı idmançı vaxta qarşı yarışır. Son 10 dairə qalıb. Son dairələrdə idmançımızın yorulduğunu görürük və sürət tənzimlənməsində fərq hiss olunur. Son bir dairə.
finiş. Elçin Əsədovun özündən, nəticəsindən narazı olduğunu baş hərəkətləri ilə görmək olar. 4 dəqiqə 40 saniyə ilə Elçin Əsədov 4 kilometr məsafəni qət etdi. Elgün Əlizadə fərdi ötüşmə üzrə 4 kilometr məsafəni qət etməyə hazırlaşır. Məşqçi Elçin Qəhrəmanov son təlimatlarını verir. Elgün Əlizadəni mexanik Orxan Məmmədov müşayiət edir. Son yoxlanışlar və start. Elçin Qəhrəmanov trek içərisində saniyə ölçənlə Elgünə istiqamət verir. Elgünlə paralel olaraq Əlcəzairli idmançı yarışır. Son 6 dairə qalıb və finiş. Nəticələr qeydə alınır. Elçin Əsədov təqiblə fərdi ötüşmədə 24 iştirakçı arasında 17-ci yer, Elgün Əlizadə isə 23-cü yerə layiq görüldü. Elgün Əlizadə yarışdan sonra isinmə hərəkətləri ilə əzələlərinə rahatlıq verir. Thank you.